Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Rusiya buğdanın ixrac rüsumunu 20% artırır. Rusiya Kənd Təsərrüfatı Nazirliyinin məlumatına görə, buğdanın ixrac rüsumu iyulun 13-dən etibarən 1 ton üçün 5558,9 rubl, yəni 150 manat 9 qəpik təşkil edəcək. Bəs bu artım ölkəmizə də təsir edəcəkmi? Ekspertlər bildirib ki, ölkəmizin buğdaya faktiki tələbatı 3 milyon tondan yuxarıdır. Bunun 40% ölkəyə xaricdən idxal olunur. Xaricdən idxal olunan 1 milyon 140 min tondan yuxarı buğdanın 95% Rusiyadan gəlir. Təkcə bu ilin 5 ayını müqayisə etdikdə ölkəmizə buğda idxalı 9% azalıb. Yəni, ölkəmizdə istehsal olunan buğdanın daxili tələbatın ödənilməsinə təsirləri getdikcə artır. Cari ilin əvvəlində ölkəyə idxal olunan buğdanın isə ötən illə müqayisədə kifayət artıq olması ehtiyatlarımızın möhkəmlənməsinə müsbət təsir göstərib. Qeyd edək ki, Rusiyanın buğdaya tətbiq etdiyi rüsum artımı qısa müddətlidir. Yeni rüsum dərəcələri iyulun 19-una dək qüvvədə olacaq.